Məhsuni isə komissiyada 139 müraciət qeydə alınıb. Ələsgər bəyli ev Anaraxada carçı. Son illər Amerika Birləşmiş Ştatlarında Azərbaycan həqiqətlərinin tanıdılması istiqamətində səmərəli layihələr həyata keçirilib. Bunun nəticəsidir ki, artıq Birləşmiş Ştatlarda xüsusilə də bu ölkənin ali qanunverici orqanında Azərbaycanı dəstəkləyənlərin sayı artıb. Amerika Birləşmiş Ştatlarının bir sıra ştatlarının Xocalı soyqırımını rəsmi olaraq tanıması həm də Erməni lobbisinin qondarma soyqırım iddialarının iflasını şərtləndirir. Amerika də yaşan Ermənilər 2015-ci ilə ciddi hazırlıklara başlayıb. Məqsəd qondarma Erməni Soy Qırımının 100-cü il dövrününü geniş şəkildə qeyd etmək və tarixi saxtakarlığın tanıtılmasına nail olmaqdır. Erməni diasporadının canfeçanlığına qarşı Birləşmiş Ştatlarda fəaliyyət göstərən Azərbaycan və Türk Amerikan təşkilatları hərəkətə keçib. Türk-Amerikan dərnəyinin rəhbəri Alichnar Ermənilər bu cəhdlərin uğursuz olacağı qənaətindədir. 2015-ci ilində Erməni diasporasının Bizlere karşı, aleyhte çalışmaları olacağı için bizler de Türk toplumu ve Azeri kardeşlerimizle beraber yoğun bir şu anda faaliyetteyiz. Bilhassa kongredeki dostluk grubu üyeleriyle beraber kendi tezlerimizi anlatmaya çalışıyoruz. Bilhassa Karabağ'da yaşanan haksız şekilde istila edilen toprakların tekrar Azerbaycan'a dönmesi içinde hem sokaklarda miting, hem de e, akademik olarak bazı çalışmalar şu anda Azerbaycan Amerika Cemiyeti ile yapıyoruz. Amerika Azerbaycanları Cemiyetinin Prezidenti Tomris Azeri de ermenilerin tarixi sahtalaştırmak isteklerinin baş tutmayacağı genelindedir. Son iller Amerika Birleşmiş Ştatlarında Azerbaycan hüququatlarının daha geniş miqyasda kabul edildiğini vurgulayan Tomris Azeri, Kongresde ülkemizin mövkünü destekleyen vericilerinin sayının da arttığını hatırlattı. Bizim de lobimiz e, kuvvetleniyor. Biz de Amerika'da olan seçkilere çok önem veriyoruz. Amerika'da seçilen e, kanunculara çok önem veriyoruz. Onlarla görüşmemiz, onlarla onlara bizim problemlerimizi anlatmak hep birlikte bunu yapıyoruz ki bu beni çok memnun ediyor ve ilerimizin e, daha çok Amerika kanuncularının e, bizi daha güzel bir şekilde anlat, anlamaları için yapılan işlerin daha gözəl nəticə verəcəyinə inanıram. Xatladaq ki, Azərbaycan dövlətinin apardığı məqsəd yönlü fəaliyyət sayəsində Amerika Birləşmiş Ştatlarının bir sıra ştatları Xocalı soyqırımını rəsmi tanıyır. Bu erməni lobbisinin qondarma soyqırım iddialarının əsaslı olduğunu ortaya qoymaqla yanaşı, Ermənistanın dövlət səviyyəsində həyata keçirdiyi terror siyasətini də ifşa edir. Mahsağayev, İsmail Cəbiyev, Carçı Tap və tanaq layihələrinin reallaşması Azərbaycanı bölgədə ciddi enerji ixracatçısına çevirəcək. Çünki bu gün Xəzər dənizi sektorunda Azərbaycanın kifayət qədər neft qaz ehtiyatı var. Bu fikirdə olan türkəllə mütəxəssislər bildirirlər ki, Türkiyə üçün də önəmli olan bu layihələrin reallaşması bir çox ölkələrə fayda verəcək. Çox qədər neft-qaz ehtiyatı olan Azərbaycan Avropanın enerji təhlükəsizliyində mühüm rol oynamalıdır. Artıq özünü təsdiqləyən bu ifadə beynəlxalq ekspertlər tərəfindən də aksioma kimi qəbul olunur. Türk alim mütəxəssislər son 2-3 ildə reallaşması üçün müqavilələrə imzalanan TAP və TANAP layihələrinin qısa müddətdə Azərbaycan iqtisadiyyatı üçün əlavə dividendlər gətirəcəyini bildirirlər. Şahdəniz 2 layihəsi çərçivəsində hasil ediləcək təbii qazın TAP boru kəməri ilə nəqli Azərbaycanı Avropanın yeni qaz təchizatçısına çevirəcək. Azərbaycan bölgesel olarak ciddi bir enerji ita ihracatçısı özellikle gazda ve petrolde bir enerji ihracatçısı konumuna gelecek ciddi bir kaynak ülke olacak Azerbaycan ekonomik gelişimine baktığımızda geçtiğimiz 10 yılda e ekonominin büyümesi e dünya ortalamasının e gelişmiş ülke ortalamalarının çok çok üstünde bir performansı var e bunun ötesinde e Azerbaycan özellikle Sokar şirketiyle Avrupa pazarlarında da aktif bir yatırımcı olarak görüyoruz son zamanlarda. Azərbaycan və Türkiyə arasında imzalanan sazişə əsasən tanafl layihəsinin isə 5 il ərzində reallaşmasına 7 milyard dollar sərf olunacaq. 4 mərhələdə həyata keçiriləcək layihənin ilk mərhələsi 2014-cü ildə başa çatacaq. 2020-ci ildə kəmərin buraxılış qabiliyyəti ildə 16 milyard, 2023-cü ildə 23 milyard, 2026-cı ildə isə 31 milyard kubmetrə çatdırılacaq. Toplam bu Cənub koridoru boru hatları sistemini ələ aldığımızda Türkiye öteden beridir bizim söyleye geldiğimiz bir enerji merkezi, enerji transit ülkesi ve enerji merkezi olma hedefine hizmet edecek tabii ki. Bunun yanında Türkiye kendi doğalgaz arzını çeşitlendirmiş olacak. Dolayısıyla arz güvenliğini güçlendirmiş olacak. Çünki ilk dövrdə Tanab kəməri ilə nəql olunacaq 16 milyard kubmetr Azərbaycan qazının 10 milyardı Avropaya, 6 milyard kubmetri Türkiyəyə satılacaq. Eldarın Sucadın oğlu Carçı. Sabah ümummorta təhsil bazasında orta ixtisas təhsili müəssəələrinə qəbul imtahanı keçiriləcək. Müsabiqədə iştirak üçün 39551 abituriyent ərizə verib. Qəbul imtahanı mərkəzləşmiş qaydada respublikanın 12 şəhərində Bakı, Naft